Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Buzovna yolunda. Yola yaxın bir ərazidə, hardasa bir sotdan artıq, olar sot yarım torpaq sahəsinin üzərində 2 otaq, bir mətbəxdən ibarət həyət evimiz. Vallahi hər kəsin mülkünə, Allah mülkünə bərəkət versin, istədiyi mülkə sahib olsun inşallah. Həyəti inşallah təqdim edək sizlərə. Bir maşınlıq həyəti var. 2 otaq, bir mətbəxdən ibarət sənəd, köhnə bələdiyyədir. Qiymət 41.500 manatdır. İnşallah da həyəti təqdim edək sizlərə və sonra keçirik evin içərisinin təqdimatına. Gəl qardaşım qabağa inşallah həyət hissəsini, giriş hissəsini təqdim edək və giriş hissəsini tam şəkildə və izləyicilərimiz izləyə bilsinlər. Sonra keçirik evin içəri hissəsinin təqdimatına inşallah. Burada giriş hissəsində belə bir kafel vurulub. Zal hissəsini sizə təqdim edir. Zalını göstər zəhmət olmasa. Səliqəli belə bir zalı var. Sonra yataq otağını göstərək, təqdim edək. Sonra isə mətbəx hissəsi və sanuzelinə keçirik. Mətbəx hissəsini tam göstərək. Hətta lüstrlərə fikir verin. Belə bir səliqəli lüstrlərinə qədər var. Hətta girişin özündə belə eyni qayda ilandır lüstrləri və mətbəx hissəsini təqdim edək sizlərə. Tam təmirlidir. Və keçirik sanuzel hissəsini təqdimatına. Sanuzel hissəsini sizlərə təqdim edir. Sanuzel hissəsi tam hazır bir vəziyyətdir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Buzovna yolunda sot yarım torpaq sahəsinin üzərində inşa edilib. Bir zal, bir yataq, bir mətbəx, bir sanuzeldən ibarət sənəd köhnə bələdiyyədir. Tamamlanana qədər var və ilkin olaraq qiymət 41.500 manat reallı olarsa sahibi tərəfindən indirim olunacaq və səhifəmizi izləyicilər Məşdağa Əməkdaşlar rəhbərliyi sizlərə dərin təşəkkürümüzü bildiririk.